Hürmetli kuzatuvçular, Bağat Hafta Soda kanalını abunəçiləri. Bugün 28. May 2024-cü il Xuda xalası növbətdəki sodamız Kobold. Mexanika qarabkəb oldu. 2018-ci ildə işləb çıxanılırıqan. 919 kraskəs 100% radnoy. 51 min min təm yürtdürədi. 56 min prəbə yürtdürdü. İdeal sastan edək maşinimizini naxt bula Bağata nəsib əbkəmizə 127 milyon son pula verdik. Şıdır. O da xalası hazır afirmənsəm qılıb verəmiz. Nəsib əbkə təbrikliyimiz. Yaxşı günlərə, toylara buyursun. Rəhmət, rəhmət. Sağ olunlar. Sizlərin həm işləriniz amət. Rəhmət. İnəyin aşı avtosalona 2-3 gündə əvvəl küzətib oturuyorduk bir kobut alış üçün. Xuda şükür niyyətimizə yetdik. Xudayın bu balların işlərinə ruhaç bərəvər gəy. Adamlar həmməsi maşinli boğay. Ey ilahi. Sağ olunlar həmməniz. Təbrikliyimiz sizə. Bir duam qılın indi. Gəlin bir. Xudayım sağ salamətçilik yurdumuz tınç boğay. Şunu maşinləri həmmə dehqanlar, həmmə adamlar minə vergey Xudayım. Sağ salamətçilik boğay. İşlərinizə ruvaz. Bir gərəkdə. İşlərinizə ruvaz. Dostlar, düzətişləriniz mümkün. Satqan maşınımız 2018-ci ildə işəb çıxanlar. 919. 56 min prəbə götürdü. İdeal sastanədək avtomobilimiz yəngi xəl. Maşınımızda naxt bula 127 milyon. 126 milyon 800 milyon son pul oldu. 200 milyon ötüb verdik. Bağat Avto Savdada Xuda xalasa. Dostlar, Bağat Avto Savdada gelseğinizle her xil turdaki avtomobilleriniz mevcut. Narxlarından zor, çıraylı narxıda her etkili sıra gelseğinizle. Dostlar, kütüklarımız rahmet. Like basıp abone oluşunu iltimas edip zorunuz. Zor.